hələ ki vaxtımız var. Keçək 9-cu həftəyə. Sonra bizim tamaşaçılarımız həddindən artıq çox maraqlanırlar. Süni mayalanma ilə hansı zaman mümkündür? Ümumiyyətlə belə deyək, alınarmı, alınmazmı, müəyyən bir yaş faktoru varmı? Bu ilə bağlı da suallarım olacaq sizə. Təbii, onunla əlaqəli də danışarıq. 9-cu həftədə nə baş verir? 9-cu həftədə artıq dediyimiz kimi bütün orqanlar formalaşmış olduğuna görə yeni orqanlar, yeni bir strukturlar əmələ gəlmir, amma bu olan strukturların gəlişimi davam edir. Aha. Burada 3D şəklini görürük dölün, yəni aktiv hərəkət eləyir bu həftələrdə. Aha. Əllər, ayaqlar. Əslində tam olaraq artıq bir yəni insanın quruluşu, üz quruluşu, əllər, ayaqlar hamısı Aha. formalaşıb. Və udmağa başlayır, sorma Aha. və udma artıq bu həftədən başlayır. Dölyani mayeyi udur və sonra da sidik şəklində ifraz edir. Ağzını açıb bağlayır, dilini tərpədir bu həftələrdə və işığa reaksiya verir. Çox maraqlıdır. Yəni, məsələn, deyək ki, bir işıq varsa dışarıdan gələn və onun sinir uclarına bu ulaşırsa, döl Aha. hərəkət etməyə başlayır. Deyək ki, biz qaranlıqda oturmuşuq, işığı açmışıq və yaxud da içəriyə bax bu amnioskopla işıq salırıq dölün barmaq uclarına. Bu döl buna reaksiya verir. Döl buna reaksiya verir. Bu da sinir sisteminin bir belə deyək, inkişaf etməsidir. Yəni insanın bir bəli hissiyatının olması da əsas məsələ ki, yəni sinir sistemləri buna reaksiya verir. Reaksiya verir, bəli. Dediyimiz kimi saçlar inkişaf etməyə davam edir. Ağzını aktiv olaraq Aha. açıb bağlayır, dilini çıxardır, barmaqlarını hərəkət etdirir və bu həftələrdə artıq qız cinsiyyət orqanları əmələ gəlir, Aha. yəni yumurtalıqlar əmələ gəlir və o yumurtalıqda olan yumurtalar, hansılar ki biz deyirdik ki, doğmadan öncə milyona yaxın yumurta var, məhz bu həftədə bunlar artıq formalaşmaya başlayır və qadın hormonları ifraz olunmağa başlayır. Hətta uşaqlıq əmələ gəlir. Yəni, bu həftədə artıq dölün uşaqlığı var, amma təbii ki, biz onu ultrasəslə hələ ki görə bilmirik. Bəzən bu həftələrdə cinsiyyətini də görə bilərik. Artıq 9-10-cu həftədəyik, yəni cinsiyyət orqanını da bəzən aşkar edə bilərik ultrasəslə. Amma genəlliklə 12-13 həftəsində daha aydın olur və orada xata payı daha aşağı olur. Doktor, bax biz danışırıq da 8-ci həftədə necə formalaşır, 9-cu həftədə daha formalaşır. Təbii ki, həftələr artdıqca artıq onun insana bənzəməsi daha belə deyək ki, belə hal alır, sürətli bir hal alır. Bəs ananın özünü hiss etməsində nəsə bir dəyişiklik olurmu bu 8-ci, 9-cu həftədə? Əslində bu 8 həftəsində tam bu hamiləlik hormonumuz bizim pik yapır. Yəni, Aha. ən yüksək səviyyəyə ulaşır və elə olunca da işte bulantı, kusma, bütün bu hamiləlik belirtiləri hamısı çox belirgin bir şəkildə üzə çıxır və ən çox şikayətlər məhz bu həftələrdə olur. Bu həftədən sonra yavaş-yavaş 12 həftəyə qədər bu XG hormonu, xorionik qandotropin hormon artıq bir plato çizir və hətta bir balaca düşür. O yüzdən 12 həftəsində bu şikayətlər azalır. Amma məsələn, pasientlərin yorğunluq, halsızlıq, yuxu simptomları bu həftələrdə çox aktiv olur. Hani bizdə bir problem varmı, bəlkə işte qan azlığı ilə əlaqəlidirmi, tiroid funksiyasının pozğunluğu ilə əlaqəlidirmi? Bunların hamısını təbii yoxluyuruq. Amma bunlar normaldırsa deyirik ki, narahat olmağa səbəb yoxdur. Əslində bu təbiətin belə bir ananı qoruma prosesidir. Yəni ana daha çox dinlənsin, daha çox belə Aha. uşaq orada içəridə rahat inkişaf etsin deyə bu hormonlar yüksəlir. Bu progesteron hormonunun təsiridir, hamiləlik hormonunun təsiridir və ana daha yorğun, daha halsız olur, daha çox dinlənmək, yatmaq istəyir. Bunlar problem deyil. Yəni bunlar hansısa bir patologiyanın əlaməti deyil. Normal hamiləlik əlamətləridir. Onları da bir şəkildə təbii işləyən qadınlar üçün və yaxud da oxuyan tələbələr üçün biraz çətin olur.
bir şəkildə onları idarə etmək lazımdır. Doktor, bir də görürsünüz ki, ilk həftələrdə ümumiyyətlə hamilə qadınlar yeməkdən kəsilirlər də, heç ürəkləri istəmir. Yəni, nəinki qəbulu eləyib sonradan qaytarırlar, yox, ümumiyyətlə ürəkləri istəmir. İştahları azalır. Onda nə baş verir ki, onların iştahları azalır elə? O da XG hormonu, bu horeonik hormonla əlaqəli dəyişikliklərdir. Bunlar, bu hormon beyində müəyyən bir mərkəzlərə təsir edir və bunun sonucu olaraq, nəticəsi olaraq bulantı, kusma ola bilər. Nə bunu bir daha təsdiqləyir? Məsələn, əkiz hamiləlikdə bu XG hormonu 2 qat yüksək olur və əkiz hamiləlikdə 2 qat bu şikayətlərin hamısı daha şiddətli olur. Kusma, bulantı, halsızlıq, bunlar hamısı daha yüksək olur. Amma nə etmək lazımdır? Əgər ki, bir şəkildə pasiyent qidalana bilirsə, dərman təyin etmirik. Məsləhət görür ki, az-az, sıx-sıx və çox ağır olmayan qidalardan istifadə etsinlər. Daha protein ağırlıqlı, daha tərkibli qidalar az arayla, az miqdarda və bolda maye içsinlər. 2-3 litrə maye içsinlər. Çünki dehidratasiya, yəni mayenin bədəndən itməsi və yaxud da kusma ilə və yaxud da çox az alımı bəzi fəsadlara gətirə bilər. Hətta vaxtından qabaq ağrıların düşük təhdidinə qədər, təhlükəsinə qədər gətirə bilər. Amma təbii, xəstənin kusması varsa, heç bir şəkildə qidalana bilmirsə, onda artıq medikamentoz, malicə və vena daxili müəyyən mayələr təyin olunur. Doktor, mən istəyirəm ki, elə verilişimizin əvvəlində qeyd elədiyim kimi süni mayalanma ilə bağlı bir qədər yer ayıraq bugün. Nədən? Çünki müəyyən insanlar var ki, süni mayalanmada yaş faktoru ilə çox maraqlanırlar ki, neçə yaşına qədər, tutaq ki, 40 yaş, 45 yaş, analıq hissi ki, onu hər kəs yaşının hansı mərhələsində olmasından asılı olmayaraq yaşamaq istəyir və indi müəyyən səbəblərdən ana olmayı bilməyənlər maraqlanırlar ki, neçə yaşa qədər mümkündür ümumiyyətlə süni mayalanma etmək? Belə deyək, yəni süni mayalanmanın ümumiyyətlə göstərişləri nədir? Yəni, hansı səbəblərdən pasiyentlər bizə başvurur? Ondan da asılıdır. Burada 40% sırf qadından əlaqəli problemlər, səbəblər, 40% sırf yoldaşı ilə əlaqəli, kişi ilə əlaqəli, 20% isə hər ikisinə aid olan səbəblərdir. O yüzdən, belə deyək, qadınla burada tam yarı-yarıya gəlir ehtimal, yəni səbəb olaraq və qadınla əlaqəli olan səbəblər çoxu zaman yumurtalıq fəaliyyəti ilə əlaqəli olur. Yəni, yumurtalıq fəaliyyətinin ya azalması, zəifləməsi və yaxud da belə xəstəliklər, polikistoz kimi, endometrioz kimi, hansılar ki, yumurtalıqların fəaliyyətini pozur. Yəni, yumurta folikul vaxtı-vaxtında yetişib çatlaya bilmir və yaxud da yumurtanın keyfiyyəti pozulur. Yəni, bu səbəblərdən asılı olaraq yaxlaşım fərqli olur bu pasiyentlərə. Amma ümumiyyətcə, yaşla əlaqəli nə deyə bilərik? Hər 5 yaş artdıqca və özəlliklə 35 yaşın üstünə biz çıxdığımızda nə baş verir? Bizim yumurta keyfiyyətimiz azalır. Yumurta keyfiyyətimiz azalır. Yumurta keyfiyyəti azaldığına görə hamilə qalma ehtimalımız azalır və süni mayalanmada da bizim başarı ehtimalımız bir balaca aşağı düşməyə başlayır. Amma qadın aybaşı görürsə, bu o deməkdir ki, hələ ki onun folikulu yetişir və hələ yumurtalığında yumurta varsa, bir də müəyyən hormonlar yoxlandır. Folikul stimulə edici hormon denilə bir hormon var. O hormonun səviyyəsinə görə də qərar veririk. Əgər o hormon çox yüksəkdirsə, arada qadın aybaşı görürsə də bizim bu qadından sağlam yumurta alma ehtimalımız çox aşağı olur. Və bir neçə hormona daha baxılır. Ona görə biz proqnozu belirləyirik pasiyentdə ki, məsələn, sizin yumurtalıqlarınızın fəaliyyəti hal-hazırda o vəziyyətdədir ki, sizdən hamiləlik şansımız gözlədiyimiz bizim 10%-dir, 20%. Halbuki normal yumurtalıq fəaliyyətində bu faiz 60%, 60-70% arasında olur. Ona görə proqnozu deyə bilərik və pasiyent təbii ona görə qərarını verə bilər ki, bu prosesə başlamaq istəyir ya yox.
Və doktor, indi yenə də süni mayalanma ilə davam eləyək, amma belə davam eləyək ki, məsəl üçün, ümumiyyətlə, neçə dəfədən sonra, çünki birinci dəfədə süni mayalanma prosesindən sonra, təbii ki, siz də razılaşırsınız ki, heç kim %100 bir təminat vermir ki, buna mütləq burada bir proses baş verəcək və həmin insan hamilə qalacaq. Ümumiyyətlə, neçə dəfə mümkündür bir insanda süni mayalanma həyata keçirmək? Bu prosedur hər dəfədə eyni şans daşıyır. Yəni, birinci dəfədə daha azdır şans, ikinci dəfədə daha çoxdur, yox. Yaşla, yaşını dəyərləndiririk pasiyentin, yumurtalıq durumunu dəyərləndiririk, ondan sonra hormonlarını dəyərləndiririk və bu pasiyentə uyğun bir proqnoz veririk. Məsələn, deyək ki, pasiyent 30 yaşındadır, yumurtalıqların durumu normaldır, yaxşıdır, sadəcə boru faktoru səbəbi ilə bizə baş vurub. Yəni, boruları bağlıdır bir şəkildə və açılmaya mümkün olan şəkildə bağlı deyil. O yüzdən belə xanımdan biz yaxşı bir yumurta keyfiyyəti gözləyirik və bunlara maksimum şans proqnozu veririk. Yəni, sizin kimi pasiyentdə 60-70% ki, hamiləlik baş verə bilər. Və bu hər ciklda eyni şəkildədir. Birinci cikl eləyirik, %72 hamiləlik alınır. Əgər ki, alınmırsa, 3 ay ara verir bu pasiyent. 3-dən 6 ay arası, bədənin tam bərpa olunması üçün, bu hormonların, müəyyən hormonların bədəndən atılması üçün, ondan sonra təkrar cikl təkrarlana bilər. Amma yumurtaların keyfiyyəti çox önəmlidir bu işdə. Məsələn, polikistik pasiyentlərdə özəlliklə yumurta keyfiyyətləri bəzən aşağı çıxa bilər. Məsələn, çox yumurta toplayarıq, çünki ümumiyyətcə quruluş olaraq onların folikul sayısı çox olduğu üçün çox yumurta toplayarıq onlardan. 15 dənə, 20 dənə yumurta toplaya bilərik. Amma o 15-20 yumurtadan cəmi 4-ü, 5-i sağlam çıxa bilər. Bu da nə deməkdir? Bu deməkdir ki, bu qadın deyək ki, 15 ay içində əgər özü aybaşı görsəydi, cəmi bir neçə ayı onun 4 ya 5 ayı sağlam yumurta ürətilərdi. O ayda da bəlkə yaxınlıq olarmı, olmazmı, düzgün zamanda olarmı, implantasiya olarmı, olmazmı? Yəni, bu qadınların şansını azaldan faktorlardan birisi də bu yumurta keyfiyyətinin aşağı olması. Amma sünni mayalanmada biz ən yaxşılarını seçib o yumurtaların mayalandırıb, artıq aktiv, yəni inkişaf edən embriyonu içəriyə keçiririk. Beləliklə də real bir şans əmələ gəlir bu qadın üçün hamilə qalmaq. Dəyərli tamaşaçılar, əgər siz də hamilə qala bilmirsinizsə, sonsuzluqdan əziyyət çəkirsinizsə və yaxud da ki, elə süni mayalanma artıq istəyirsinizsə, bilirsiniz ki, yəni təbii yolla mümkün deyil, süni mayalanma istəyirsinizsə, bu istiqamətdə də yenə Rəxşəndə xanıma müraciət eləyə bilərsiniz. Nəyə görə? Çünki biz klinikada olanda görmüşük, süni mayalanma ilə doğulan çox uşaqları var və onların müəyyən hissəsi əkizlərdir dünyaya gəlir və təbii ki, sağlam yolla Allahın verdiyi izinlə də dünyaya gələn uşaqlar var. Yəni, istənilən halda bizim peşəkar həkimlərimiz məhz bu yolda sizin xidmətinizdə dayanırlar. Siz də əgər yenə də söylüyürəm ki, bir qadın problemi, ümumiyyətlə, sonsuzluqla bağlı əziyyət çəkirsinizsə, müraciət eləyə bilərsiniz Rəxşəndə xanıma və bir daha nəzərinizə çatdırım ki, Rəxşəndə xanım Aslanova cərrah mama ginekoloqdur, tibb elmləri namizədidir, Amerikan Cleveland xəstəxanasında və Türkiyənin bir neçə xəstəxanasında təcrübə keçib, biliyini artırıb, gəlib öz həmvətənlərinə xidmət göstərir, necə deyərlər. Doktor, mən sizə təşəkkür edirəm. Sağ olun. Vaxtımız sona çatdı. Növbəti həftədə mütləq görüşəcəyik sizlə, çünki hələ hamiləliyimizin həftələrinə toxunacağımız, yəni çox məqamlar var. Sizə də təşəkkür edirəm, dəyərli tamaşaçılar. Yenə də bizi izlədiyinizə görə bizi mütləq izləyin, çünki hələ övladların ana bətnində dünyaya gəlmələri və yaxud da ki, onların orada təkmilləşməsi necə baş verirsə, hər birini ayrı-ayrılıqda biz sizə göstərəcəyik. Görüşmək ümidi ilə Allah əmanət olun.